Koronavirus üçün klinik sınaqlardan uğurla keçən COVID-19 vaksinini artıq bir neçə ölkə tətbiq etməyə hazırlaşır. Ancaq ötən gün Böyük Britaniyada koronavirusun mutasiya uğradığının aşkarlanması ilə bağlı xəbər yayıldı. Belə olan halda sual yaranır. Koronavirusa qarşı hazırlanan vaksinin mutasiya uğramış virusa təsiri olacaqmı? Növbəti sujetdə mütəxəssislərin bu məsələ ilə bağlı fikrini öyrənmişik. Koronavirusa qarşı hazırlanan klinik sınavlardan uğurla çıxan vaksinin effektivliyi sual altına düşə bilər. Çünki virus mutasiyaya uğradıqda əvvəl tapılan vaksin təsirsiz hesab olunur. Böyük Britaniyada COVID-19 virusunu mutasiyaya uğradığı barədə gələn məlumatlar narahatlıq doğurur. Hər bir virusun canlının kod ardıcıllığı olur. Bu kod ardıcıllığını alimlər öyrənirlər və onu süni şəkildə proteinini, maddəsini sintez edirlər. Bu adlanır vaksin. Əgər bu kod dəyişiklik yaranarsa, bu mutasiya adlanır və bu kodun hər dəfə dəyişməsi virusa yeni qabiliyyətlər qazandırır. Həmən materialı, bioloji materialı vaksin şəklində özümüzə vurduqda insan immun sistemi ona qarşı anticisimlər yaradır. Mütəxəssislər koronavirusun bir neçə dəfə mutasiya olunduğunu aşkarlayıblar. İngiltərədə əldə olunmuş yeni mutagen forma koronavirus, əgər vaksin istehsal olunan koronavirusun kodundan ciddi şəkildə fərqlənərsə, vaksin təsir göstərməyəcək. Lakin bu hələ ki ancaq teorikdir. Çindən ilk başlanğıc dövrdə yaranan koronavirus indiyənə qədər bir neçə mutasiyaya uğrayıb və hər bir ölkədə koronavirusun müəyyən alterasiya dediyimiz mutagen formalarıdır. Yeni yaranan vaksinlərin ümid edirəm ki, effektivliyi qorunub saxlanacaq. Həkim Emin Məmmədov deyir ki, COVID-19 virusunun tez-tez mutasiya olunması ciddi fəsadlara yol aça bilər. Belə ki, koronavirusun mutagen formalarına qarşı peyvəndin hazırlanması çox bahalı və uzun çəkən proses hesab olunur. Hələlik bu məsələ ilə bağlı araşdırmalar aparılır. Şəlalə Ağaşirinova, Rahid Bəhluzadə, ATV Xəbər.